Şiş kayalar. Kanyonları var. Terbiyet yetiştirirse burada yaradır. Taşın ortasındaki gelge var. Alo diye ya orada şey yeşe taşın deliğine. Alo bu sen oradan yakınmak için. Bax, taşdakı dəliyə baxın. Oradan görsənir o tərəf. Hamısı möcüzə və təbii. Bak bayağıca taşı bu yandan çekirəm, delik. Bu bura maşın yolu idi. Bura maşın işte bakımsız kalıp bağlanıp yolun diye. Yani maşın yolu buradan kariyerle şeye getirdi delikliye. Bəh bəh bəh. Cennet görmek isteyen basına gelsin. Miri kendine. Her ne desen var burada. Şahası deyirlər, Qasım kişinin şahası. Allah rəhmət eləsin, Qasım kişi yaxşı ağsaqqal idi. Dədə, laf uşaqlığım yadıma düşdü. Gəlib girirdim bunun içinə. Bəh, bəh, bəh. Quş yuvasına bax. Qurban olum yaratdığına. Ay ev yiyəsi. Kimsə var? O vaxtı burada yaşayırmışlar da səhv eləmirəmsə qədimdə. Hazır. Bu Qasım kişinin şahası deyirdilər bura. Niftarlar Qasımın şahası. Hə. Gözəl insan idi. Yaxşı ağsaqqal idi Qasım kişi. Allah rəhmət eləsin. Amin. Allah bütün ölənlərə rəhmət eləsin. Bax mən uşaq vaxtı gəlmişdim. Bayaq da dedim, bax girməmiş sağda nəsə bir balaca əldam olmalıdır. Hə, bax bura. Cık, cık. Gör, təbii nə
Nə biləm, şkaf deyək də, bax bu şkaf əvəzi. Taxça. Taxça, deyək, bax burada. Bura mətbəximiş. Yəqin ki, o vaxt indi. O vaxtı burada yaşayırmışlar. Taşa bax. Heç bunu əllə istəsən, belə yarada bilmərsən. Gör təbii bunu. Burada da quş yuvası var. İçində də balası var deyəsən. Yox. Bu vaxt bala vaxt deyilməz. Yox, var nəsə, yəqin ölü verir. Deyəsən ölü. Yox. Amma oxşuyur nəsə var. Baza da var. Orada həqiqətən də bura məsləhətçi olmuş ki, siz adı çıxmaq bazada. Bu daşın içində dəlik orada, orada. Nəhsə ora bax ki, bir özə için elə bir şey sıvıyıbdır bu. Bizim sünkar gözəlliyi. Bu da Qasım babamgilin kağısı. Bayaq çəkdim. Dalların kağısı deyilmişdir. Allah rəhmət bütün dünyadan köçənlərə. Eləcə də Qasım babama, kəndimizin ağsaqqallarına, Qələndər babama. Allah gəlmə rəhmət eləsin babasına. Bu hamısı təbiətin yaratdığı gözəllikdir. Bu heç bir turist üçün, bir gözəllik üçün quraşdırılmıyır. Bu hamısı təbiətin öz insanlara, bizlərə verdiyi, bəxş elədiyi gözəllikdir. Baxın, bunu bəyək dediyim kimi heç kim eləmir. Bu təbiətin yaratdığı, təbiətin bəxş elədiyi bir gözəllikdir daşdan. Thank you.
Mal qoyunun gələn vaxtıdır, şər vaxtı. Şər qarışan vaxtı. Mal qoyunun gələn vaxtıdır. Biz də dəliklidən, qırx bulaqdan, tələlərdən gəlirik. Səhər tezdən çıxmışıq. Təsəvvür edin ki, bax, indi qayıdırıq kəndə. Biz artıq kəndə düşürük. Sizin də gecəniz xeyirə qalsın. Səhər inşallah çəkilişlərin davamı olacaq.